başlanacaqdır. Bundan əlavə layihəmiz müddətində Mingəçevir məktəbində, yəni məktəbləri ilə, müəllimləri ilə bərabər qardaş Türkiyənin məktəbləri arasında əməkdaşlıq yəni belə planlaşdırmışıq ki, nanotexnologiyalar sahəsində müəyyən dərəcədə ilkin araşdırmaları olan, ilkin yəni məlumatlı olan Türkiyə məktəblərindən, qardaş Türkiyə məktəblərindən əməkdaşlıq edək və şagirdləri də onlayn surətdə həmin dərslərə cəlb edək. Yəni, bu sanki uşaqlar üçün həm də bir yenilik olacaqdır. Çünki bilirsiniz ki, Mingəçevir məktəblərimizdə digər ölkələrin məktəblərindən əməkdaşlıq olmayıbdır. Bugünə qədər olmayıb və inanırıq ki, bu bizim ilk ancaq, yəni sonuncu olacaq. Bundan sonra artıq digər layihələrimiz də bu formatda keçiləcəkdir. Və webinarlar təşkil etməyi planlaşdırırıq. Sonra bundan əlavə olaraq deyə bilərik ki, təlimlərimiz onlayn və əyani sürətdə olacaqdır, yəni hibrid formada təşkil olunacaqdır. Təlimin əyani və onlayn sürətdə olmağının özünün bir mahiyyəti var, nədən ibarətdir? Əyani sürətdə olan təlimlərimizdə sırf STEM üzrə mütəxəssisimiz iştirak edəcəkdir. O müəllimlərə artıq nanotexnologiyalar, nanoelm sahəsində öyrədilən, yəni onlayn sürətdə öyrənilən məlumatların sanki əyani formatda, yəni necə quraşdıra bilərik? Onu necə həyata keçirə bilərik, onu artıq öyrənəcək. Bu da müəllimlər üçün iki qat yəni, köməklik təşkil edəcəkdir. Və sonda müəllimlərimizin hər birinə, yəni uğur qazanan müəllimlərə, layihədə fəal olan müəllimlərimizə əlbəttə ki, sertifikatlar təqdim olunacaqdır. Gözləntilərimizə gəldikdə isə deyə bilərdim ki, əslində layihə ilkin olaraq yəni, başlananda, yəni bu sahə üzrə yazarkən mən belə fikirləşdim ki, bu layihənin artıq davamlı bir layihə olmağı gözləyirəm. Ümid edirəm və inanıram ki, elə də olacaq. Çünki əgər biz bugün, bu il bu layihədə uğur qazanarıqsa, yəni nazirlik tərəfindən yüksək qiymətləndirilərsə, inanıram ki, gələcək illərdə hətta təhsil səviyyəsində, yəni məktəblərdə deyə bilməzdim ki, məktəblərdə bir fən kimi tətbiq olunsun. Sadəcə olaraq dərnəklər formasında və yaxud da ki, fakültətiv məşğələlər formasında şagirdlərə öyrədiləcəkdir. Və bundan əlavə ən əsas məsələ, onu deyərdim ki, şagirdlərə artıq şüurlu şəkildə kariyera seçiminə də köməklik göstərəcək. Bilirik ki, standart formada şagirdlərdə bir yəni, amal var, həmçinin valideynlərdə də müəyyən bir kariyera, yəni istiqamətlər var ki, hər zaman uşaqlar yalnız o istiqamətə yönəldirik. Artıq uşaqlar məktəbdə müəllimlərlə bərabər çalışaraq, artıq öz gələcəkləri haqqında tamam başqa formada düşünməyə başlayacaqlar ki, bu da 21-ci əsrin inkişaf etmiş bir dövrdə, inkişaf etmiş bir dövlətin gələcəyi üçün çox önəmli bir faktordur. Sonra deyə bilərdim ki, əlbəttə ki, bu layihə müddətində gözləntilərimiz bunlarla bitmir. Bundan əlavə fikirləşirik ki, artıq əgər şagird müəllimlə bərabər nanotexnologiyalar sahəsində ilkin anlayışlara sahib olmasından bərabər artıq tənqidi düşüncənin nə dərəcədə onlar üçün önəmli olduğunu fikirləşəcəkdir. Müəllim-şagird anlaşmaları daha güclü olacaq, əməkdaşlığı daha güclü olacaq və ən əsası artıq müəllimlər üçün də, şagirdlər üçün də məktəbin nə dərəcədə önəmli olduğunu, məktəb mühitində nələrə qadir ola biləcəklərini öyrənəcəklər. Layihəmizin eksperti haqqında, layihəmizin təlimçiləri haqqında da məlumat vermək istərdim. Layihəmizin eksperti STEM üzrə Azərbaycan səfiri Ali Əhmədovadır. Layihəmizin onlayn formada təlimçimiz, yəni onlayn təlimlərimizi həyata keçirəcək Bakı Dövlət Universitetinin dosenti, nanotexnologiyalar üzrə araşdırmacı Fidan xanım Hacıyevadır. Layihəmizin əyani formada təminləri isə Gəncə şəhər üzrə, STEM üzrə həm təlimçi, həm də tam ixtisaslaşmış mütəxəssis olan Aynur xanım Orucovadır. Təhsil tədbirlərinin davamlılığının yükləndiyi demək olar ki, bütün bir günü əhatə edir. Həm regional tədbirlərin, eyni zamanda şəhər daxili məktəblərdə olan tədbirlərin ümumi təşkilində məhz daha geniş imkanlar sahəsini nəzərə alırlar. Nədənsə, yəni şəhər bir günü daha çox tədbirlər var, şəhər tədbirləri. Bəli, iştirak etdikdə hamısında sevə-sevə və sizin də tədbirlərinizə sevə-sevə gəldik. Yəni, danışdıqlarınızdan belə qənaətə gəlmək olur ki, etiraf edin. Yəni, qalib olaraq yalnız Aygün müəllimə deyil, amma qazanan İngilizce təhsilidir. Mingəçevir müəllimləri, qazanan bizim şagirdlərimizdir. Bəli, bu uğur üçün biz niyə sevinməyək, niyə də dəstək verməyək ki,
Yəni sonda əgər biz xarici ölkə şagirdlərinin əməkdaşlıq edəcəksə, müəllimlərin bilik və savadından faydalanacaqsa, niyə də bizim şagirdlərimiz digər ölkələrin şagirdlərindən nanoteknologiyalar istiqamət üzrə geridə qalsınlar? Bilirik ki, Mingəçevir məktəblərində bir neçə mərkəzdə artıq istəyən ötən tədrisindən də var, 9 növlər məktəbdə mərkəz olaraq seçilib, dərslər təşkil olunur. Bizim Teknikumantar Liseyin və Təbiət Riyazi Humantar Təmali Liseyin şagirdləri saf istiqaməti üzrə beynəlxalq müsabiqəyə qatıldılar və Təbiət Riyazi Humantar Təmali Liseyin şagirdləri, iki şagirdin birinci yerə çıxdı. Onlar inşallah İngiltərədə, bir də Texas şəhərində təmsil edəcəklər, layihələri daha da genişləndirəcəklər, doğru texnologiyalar üzrə. Eyni zamanda Teknikumantar Liseyinin yenə iki şagirdi, üçüncü yerə layiq gördü. Təbii ki, bu uğur əvvəlki illərinin istəyən dərslərinin nəticələridir və şagirdlərin təbii ki, marağıdır. Həqiqətən, sinif şagirdlərinin sayı 20-24 etibarilə ola bilər, amma görə bu şagirdlərin hamısının bu istiqamətə maraq varmı? Yox. Bəlkə də onlar, amma aşağı siniflərdə o istiqamətə yönləndirmək lazımdır şagirdləri. Təbii ki, informatika və İKT bacarığı zəif olan şagird bu istiqamətdə ilk layihəyə qoşulmuş uğur qazana bilməyəcək. Mütləq ki, o şagirdin bu sahəyə xüsusən maraq olmalıdır və müəyyən dərəcədə, yəni tam mükəmməl dərəcədə olmasa da müəyyən dərəcədə bilik və bacarıq olmalıdır ki, onu da təkmilləşdirsin və daha uğurlu nəticələr əldə etmiş olsun. İnanırıq ki, ailə müəlliməyi ilə də, eyni zamanda siz dediniz, bəlkə də xanımlarda işlərinizi daha yüksək səviyyədə təşkil edəcəksiniz və biz tərəfdən hər hansı bir diqqət, dəstək lazımsa hər zaman verməyə hazırıq. İlk öncə çıxışımda qeyd etdiyim kimi, yəni qalib olaraq alim müəllimədir, amma qazanan, yəni də Mingəçevir təhsili, Mingəçevir şagirdləri öyrənən müəllimlərdir. Biz ötən tədrisində qrant layihəmizdə uyğun olaraq, məktəb layihəsi olaraq bu işlər apardıq. Müəllimlər həm onlayn dərslər keçirdilər, həm əyani dərslər təşkil edirdilər. Burada düzdür, qaliblərimiz öz yerində, amma deyilədik, hansı ki o istiqamətdə dərs deyən müəllimlər vardı, onlayn dərs deyən Beynəlxalq Olimpiada Hazırlıq Mərkəzinin müəllimləri ilə dərslərə qoşulurlar. Deməli, biz bir istiqamət üzrə iki istiqaməti reallaşdırmış olduq. Nə idi burada məsələ? Yəni, o müəllim həm şagirdini qədirdi, həm də müəllimi daha da mükəmməlləşdirirdi. Yəni, müəllimi təbii ki, bugün 21 ümumi təhsil orta məktəbinin kifayət qədər müəllimi var, amma görək hər birinin beynəlxalq olimpiada istiqamətini və yaxud da Respublika fənn olimpiada istiqamətində bacarığı varmı? Yox. Məsələn, elə məktəb var ki, həqiqətən təqdimat istədikdə bir müəllimin adını çəkir-çəkmir və yaxud da elə məktəb var ki, ümumən ad çəkə bilmək ki, belə bir müəllim yoxdur. Ona görə biz ilk öncə müəllimləri formalaşdırdıq bu istiqamət üzrə. Və eyni zamanda ardıcılıqla da yəni inanıram ki, bu il daha yüksək nəticələr əldə edəcəyik. Yəni artıq o müəllimlər sanki o şagirdlərlə bərabər təlimlərdə olmuş müəllimlərdir və mükəmməl istiqamətdə formalaşıblar. İnanırıq ki, bu il daha yüksək nəticələr olacaq və eyni zamanda sizin layihənizə də ümidlərimiz daha çoxdur. Müxtəlif məktəblərin şagirdlərini cəlb etməklə daha yüksək nəticələr əldə edəcəksiniz. Bir daha qalib olaraq sizi təbrik edirəm və fəaliyyətinizdə uğurlar diləyirəm. Çox sağ olun. Sağ olun. Uğur qazanaraq gedib başlamışıq yenə. Çünki bir dönəm biz biraz fasiləsizlik baş vermişdik. Və bu kürsədə, hətta bugün biz Alimənin danışında özüm də masifət edirəm ki, mən də istəyərəm qoşulan, baxmayaraq ki, rəhbər vəzirək başım, istəyərəm ki, mən də nəyisə öyrənəm, yeni biliklər əldə edəm və müəllim elə bir insandır ki, ömür boyu, ömür axma kimi nəsə öyrənməlidir. Və eyni zamanda bütün müəllimlərə, bizim məktəblərlərə olsun, başqa məktəblərlərə olsun, ümumiyyətcə, hər bir müəllim olan şəxs özlərində çalışaraq belə bir gözəl layihələrdən istifadə edib, müəyyən bir biliklər əldə edəməlidir və şagirdlərimizin adına sevinirəm ki, axır ki, bizim məktəbdən də müəyyən bir şans yarandı ki, bizim şagirdlər də yeniliyə qoşulurlar, yeni bilikləri əldə edirlər və ola bilsin ki, bu layihədə onların gələcəkdə olan bir fəaliyyətdir, gələcəyin taliyyəni dəyişən bir elə bir məqam olsun ki, özlərini bir yol seçsinlər. Bu sahədə uğur qazansınlar və
daha gülmemek tabii ki değil. Yine de diyelim, yine de tabii ki özüm bu bunu kazanmışım. Yine sevindim. Çok sağ olun. Bayram Artık Abadın'ın alım olduğu gibi Azərbaycan Respublikası Elm ve Təhsil Nazirliği hər il təhsil edilmiş vasitələrimizdə qrant müsabiqələri elan edir. Bugün olduğumuz tədbirdə bu qrant müsabiqələrindən biri olan 6-cı qrant müsabiqəsinin qalibidir. Ümumilikdə Təhsil Nazirliyi niyə bu qrant layihələri təqdim edir və bundan biz istər təhsil alanlar, istər təhsil edənlər necə faydalanırlar? Bundan bağlı Millət Seviyyədə onun tarixçəsini nəzərə salmaq istəyərdim. Bu günlərdə 6 qrant müsabiqə çərçivəsində Millət Seviyyədə 2-ci qrantda 10 nömrəli, 3-cü qrantda Millət Seviyyə şəxsi saat, orta məktəb, daha sonra 4-cü qrantda Millət Seviyyə şəhid etdiyim orta məktəbdən Səbun Məlinin 5-ci qrantda artıq bu sayı artdı, 5-ci qrantdan sonra daha da sayı artdı ki, Mücəsirli şəhər, Səyat Qurbanın alınan sadı tam orta məktəb Olimpiada istiqamətində, Ləhibura Babadına 7 sadı tam orta məktəb Sabah Nalimləri istiqamətində. Hazırda isə Mücəsirli'də diğer rekord göstəricisidir 6 il ərzindəki 5 qalib layihəmiz var. Dedik ki, bunlardan biri də bu gün açılışını etdiyimiz Sabah Nalim layihəsidir ki, bundan sonra buna qədər üçün açılış olubdur, bu 4-cüdür, bundan sonra da bir də diğerim öz mövzusundan fərqlənən diğer bir mövzu olacaq ki, su hövzələrindən istifadə ilə bağlı bir layihə olacaq ki, bu layihə kimi o da xüsusi mövzunu əhatə edən bir layihədir ki, ənənəvi və hər kəsin yazdığı layihələrdən fərqli olur ki, insanlar fərqli nələr seçiləcəklər, fərqli nələrsə öyrənəcəklər, istər təhsil alanlar, istər təhsil alanlar. İmumi qrantlar bu gün niyə verilir ölkədə, İmumi qrantlar bu gün niyə təqdim olunur? Bir məna olaraq qeyd olunan kimi təhsil alanların və təhsil verənlərin inkişafında və aradakı münasibətlərə qaydasına salmaqdadır. Mən arzu edərdim ki, digər zalda iştirak edən bizim digər məktəblərdən müəllimlərimiz var, digər məktəb nümayəndələri var ki, növbəti 7-ci qrantda sizləri zalda tamaşaçı qismində deyil, burada layihə rəhbəri qismində görmək istəyərdim. Bu sahədə kimlərinsə, deyək ki, marağı varsa, kimlərdə maraqlandıran sahədirsə, biz müraciətlərimizi almağa hazırıq ki, bacardığımız dəstək göstərək, keçdiyimiz təcrübədən sizlərlə görüşək ki, sonra qan qanatı çərçivəsində edir ki, siz də öz layihələrinizin qalibi olasınız. Bugün ola bilsin ki, hər hansı müəllimimizdə hər hansı bir ideya formalaşmamışdır. Deyək ki, hər hansı müəllimimizdə bir ideya yoxdur hazır ki, vəziyyət itibarında, amma siz daimi şagirdlərlə işləyən şəxslərsiniz. Valideynlərlə işləyən şəxslərsiniz. Mən hər zaman deyirəm, Mücəsirliyindən yaraşı ölkənin əminliyəm deyirəm, 70%-dən artıq şəhər rayonunda olan təhsil şöbələri əvvəlcədindən, hazırcadındakı təhsil sektorları ilə əlaqələr mən baxımdan qaydasındadır. Hər yerdə bir tanış münasib insanlar var. Amma buna baxmayaraq, mən təhsili kənardan yaxşı görən bir insan olaraq, təhsilin içində olan problemləri görə bilmirəm, bunu mən hər zaman deyirəm. Ona görə də bizə layihələr bir problem olmalıdır ki, layihə olsun. O problem istər şagirdlərə tədris edən zaman və yaxud da olan bir-birinə olan münasibətləri və s. Bununla bağlı təkliflər maraqlı olar ki, özünüzü iddialarınız ki, deyək ki, hər hansı problem görürsünüz. Bu ola bilsin ki, şagirdin inkişafındadır, bu ola bilsin ki, bunun psixoloji durumundadır, ola bilsin ki, valideyn baskısıdır və yaxud da bu reallıqdır ki, bugün müəyyən formada öz üzərində çalışmayan müəllimlərimiz də var. Bunu mən rahat və əminliklə deyirəm. Həmin müəllimlərin təkmilləşdirilməsi istiqamətində olan bir layihə ola bilər ki, məsələn, mən hansısa bir mövzuya, hansısa bir konkret istəsə toxunmaq istəmirəm, amma deyək ki, bugün hər birimizin, mən deyərdim, səhətini çəkdiyimiz içimiz daxil. Məsələn, İKT sahəsi deyək ki, informasiya texnologiya sahəsi ki, burada nəvə adi elektron prosesdən istifadə və bu PowerPoint-da hər hansısa bir slaytın hazırlanaraq təqdim olunması. Yəni, bu əgər rəhbər şəxslərdə varsa, təbii ki, bu məlumiyyəmizdə də var. Bu baxımdan ən xırda bir məsələni deyək ki, bununla bağlı bir şeylər ola bilər. Ola bizim bu üçün uzaq deyirik. Məktəb, valideyn, şagird və s. kimi məsələlərlə bağlı. Hətta elə layihələr olub ki, bizim ötən iki təcrübələrimizə götürsək, adi bir şəxsdə olan problemə görə, bir şəxsə qarşı olan problemə qısnamaya, bullyingə görə qrant yazılır və layihənin problem hissəsi konkret olaraq həmin sahə göstərilibdir.
həmin layihə qalib oldu. Yəni, adi bir, bir sinifin problemini həll etməklə bağlı, bu gün nazirə bizə kifayət edən imkanı yaradır ki, əgər o problem varsa, bunu bizə layihə analizini təqdim edin, biz ona həm resurs dəstəyini verək, həm hüquqi dəstəyini verək, eyni zamanda maliyyə dəstəyini verək ki, siz öz layihənizi reallaşdıra bilərsiniz, diyanızı layihə analizə yatıra bilərsiniz. Burada nə düşür bizim üzərimizə? İddia axtarmaq, tapmaq və o problemi həm bir iddia əsasında deyək ki, həll etmək. Bugün zalda yerləşən əməkdaşlardan, zəhirlər yerləşən dəyərli insanlardan hər birindən soruşsaq ki, hər hansı bir iddia var mı aklınızda, nəyi etmək istəyirsiniz mi? Təbii söhbət təhsil sektoruna və təhsilin inkişafına yönlənmiş layihələrdən gedir. Hər kəsin ağlında bir iddia var, mütləqdir. Yoxdursa belə, yarım saat düşünsələr, nəyəsə bir şey çıxacaq. Bunu həyata keçirmək üçün nə yoxdur bizdə? Motivasiya yoxdur, resurs yoxdur, dəstək yoxdur, normal dəstək yoxdur. Bu qrant bizə bunun hamısını verir. Niyə də istifadə etmək, niyə də yaratmamayaq? Bu sahədə mən hər birinizə uğurlar arzulayıram ki, inşallah ki, bu məsələlərdən düşünəcəksiniz və növbəti qrant müsabiqəsində özünüz layihənizi təqdim edərək, özünüz öz layihənizin rəhbəri olaraq iştirak edəcəksiniz və əminim ki, layihənə qüvvə işləyəcəksiniz. Rəsmi olaraq məndən bu qədər. Əlavə, sözü, sual, təklifi olan varsa, biz bir söz vermədən kimi sənəsi fikir varsa, rahatlıqla bildirə bilər. Bir daha çox sağ olun. Başda Ahər Əkbəli olmaqla hər bütün Ahər Əkbəli kompleksini təbrik edir və fəaliyyətə uğurlar arzulayıram. Eyni zamanda yaradan dəstək edirəm. Mərkəzə və Regional Təhsil İdarəsinin, Yüksək İşgəlcə Təhsil Sektorundan başda Sevinç müəllim, Məktəb Rəhbərliyinə və bu gün burada işləyirəm. Hər birinizə təşəkkür və minnətdarlığımızı bildiririk. Uğurlar arzulayıram. Çox sağ olun.